Azərbaycan Respublikası Silahlı Qüvvələrinin ölkənin müdafiəsinin və təhlükəsizliyinin təmin edilməsi istiqamətində fəaliyyətində daxili qoşunların rolu danılmazdır. Daxili qoşunların fəaliyyəti müasir tələblər üzərində qurulub. Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin diqqət və qayğısı, o cümlədən Daxili İşlər Naziri Ramil Usubovun rəhbərliyi altında daxili qoşunların vüsətli inkişafı davam etməkdədir. Daxili qoşunların hərbi hissələrində ümumilikdə 700 nəfərlik müasir standartlara uyğun yeni modul tipli zabit yataqxanaları hərbi qulluqçuların istifadəsinə verilib. Bir sözlə, bina bütün zəruri mühəndis kommunikasiya sistemləri ilə tam təchiz olunub. Daxili qoşunlarda terrorçunun və ya hər hansı partlayıcının zərərsizləşdirilməsi istiqamətində təlim görmüş döyüş itlərindən geniş istifadə olunur. İtlər əməliyyatın təşkilində və həyata keçirilməsində mühüm rol oynayır. Onların potensial imkanları bu baxımdan diqqəti cəlb edir. Belə ki, itlərə xas olan yaxşı iyi bilmə, sürətli qaçış, o cümlədən aqressivlik hərbi komandaların yerinə yetirilməsi zamanı öz bəhrəsini verir. İtlər hərbi komanda üzrə müvafiq döyüş tapşırıqlarını əskərlərlə birgə yerinə yetirir. Onlar maneələri sürətlə dəf edərək hədəfə doğru yeriyir. Hədəf isə gizlədilmiş partlayıcı maddədir. Bu axtarış zamanı itlərə xas olan yüksək fiziki güc, cədlik və çeviklik diqqəti cəlb edir. Onlar bir an belə istiqamət aldıqları trayektoriyalarını tərk etmir və inadla düşmənin üzərinə geriyir. Bu əməliyyatda daxili qoşunların döyüş itlərinin sıçrayış manevrləri xüsusilə diqqəti cəlb edir. Maneələrin hündür ölçülü olmasına baxmayaraq, müvafiq təlimlər üzrə cəld və çevik hərəkətlərə alışdırılmış itlər onların üzərindən atılarkən sanki səmada görünən şimşək effekti verir. Komandalar üzrə yerinə yetirilən hərəkətlərdə itlərin təlim zamanı kinoloqlar tərəfindən yaxşı hazırlaşdırıldıqları hiss olunur. Elə bunun nəticəsidir ki, itlər partlayıcı maddəni yüksək həssaslıqla axtararaq aşkarlaya bilir. İtlərə müvafiq qaydada qulluq göstərilir. Onlara itlər üçün nəzərdə tutulmuş heyvanın qidalar verilir. Həmin itlər həkim-zooloqlar tərəfindən təlimata uyğun olaraq müayinə edilir. İtlərin saxlandıqları qəfəslərdə sanitariya normalarının gözlənilməsinə ciddi əməl edilir. Gördüyünüz bu yeməkxana daxili qoşunların Bakıda yerləşən N sayılı hərbi hissəsinə məxsusdur. Daxili qoşunların Bakıda yerləşən N sayılı hərbi hissəsinin yeməkxanasında istifadə edilən müvafiq avadanlıqlarsa əskərlərin normal qidalanmasının təmin edilməsinə xidmət edir. Burada qulluq edən əskər və zabit kontingenti hər gün yüksək kalorili yeməklərlə təmin olunur. Əskərlərin nahar süfrəsinə müvafiq menyu ilə xörəklər verilir. Hərbi hissənin tərkibində daha bir yeməkxana mövcuddur ki, bu yeməkxanada zabitlər üçün nəzərdə tutulur. Modul tipli bu yeməkxana isə müasir restoranlardan heç də fərqlənmir. Yeməkxananı səciyyələndirən əsas keyfiyyətlər onun geniş sahəyə və ən müasir mebel avadanlığına malik olmasıdır. Daxili qoşunların Bakıda yerləşən N sayılı hərbi hissəsinin əsgərləri onlar üçün nəzərdə tutulmuş xidməti geyimlərdən istifadə edir. Həmin geyimlər təyinatı üzrə qruplaşdırılır və gördüyünüz bu otaqda saxlanılır.
hərbi hissənin otaq strukturuna hərbiçilər üçün nəzərdə tutulmuş bərbərxanada daxildir. Burada saçların vurulmasından ötürü ixtisaslaşdırılmış müvafiq əşyalar var. Güzgü, qayçı, saçların vurulması üçün istifadə edilən elektron maşın da bu qəbildəndir. Ümumiyyətlə, əsgərlərin sağlamlıq və gigiyena məsələləri həmişə diqqət mərkəzindədir. Bu baxımdan əsgərlərin saçları həmişə səliqəli görkəmdə olmalı, tez-tez vurulmalıdır. Daxili qoşunların Bakıda yerləşən Ensali hərbi hissəsinin şəxsi heyətində müddətdən artıq hərbi xidmət keçən əsgərlər də var. Onların istirahətinin təşkili diqqətdən kənarda qalmır. Bax, gördüyünüz bu otaqda şəxsi heyətin müddətdən artıq hərbi xidmət keçən əsgərləri üçün uyğun şərait yaradılıb. Hətta bilyard, tenis oynamaq üçün şərait yaradılıb. Daxili qoşunların şəxsiyyəti nəzəri və təcrübi cəhətdən öz hazırlıqlarını daima artırmaqdadır. Onlar ilk növbədə müvafiq nizamnamənin tələblərini nəzərə alıb, təlim və məşqlərə start verir. Daxili qoşunların hərbi hazırlıq istiqamətinə gəldikdə isə, bu təbii ki, ölkə daxilində baş verə biləcəyi güman edilən hər hansı təxribat planının qarşısının alınmasına doğru yönəldilir. Silahların döyüş sirlərinə vaqif olmaq, onların quruluş və mexanizmini mənimsəmək əsgər üçün olduqca vacibdir. Çünki əsgər həmin məlumatı əxz etməklə döyüşdə şüurlu hərəkət etmək imkanı qazanır. Odur ki, verilişimizin silah və texnika rubrikasında mövzunu konkret silah üzrə məlumatlarla davam etdiririk. Hərbçilər üçün nəzərdə tutulan hərbi lavazimatlardan biri də binokuldur. Binokulun təyinatı əsas etibarıyla uzaqda mövcud olan obyektləri müşahidə etməkdir. Binokullar tətbiq olunduğu fəaliyyət sahəsinə müvafiq olaraq fərqlənir. Məsələn, gecə görüntüsünü əldə etmək üçün istifadə olunan binokul struktur mexanizminə görə digərlərindən seçilir. Belə ki, həmin kateqoriyadan olan binokullarda işıqlandırma amilinin vacibliyi ön plana çəkilir və gecə görüntüsünün aydınlığını təmin edən müvafiq mexanizm elementləri ilə təchiz olunur. Bəs ümumiyyətlə, binokul nədir və o hansı hissələrdən ibarətdir? Binokul fransızca bini, yəni iki, oculus isə, yəni göz sözlərinin birləşməsindən əmələ gəlib. Binokul uzaqda yerləşən əşyaları hər iki gözlə müşahidə etmək üçün birləşdirilmiş iki paralel görmə borusundan ibarət optik cihazdır. Müasir dövrümüzdə prizmalı binokul daha geniş yayılıb. Bucaq ölçən toru olan binokuldan üfüqü və şaquli bucaqların ölçülməsi və məsafənin təyini üçün istifadə olunur. Binokullar obyekti 2,5 dəfədən 22 dəfəyə dək böyüdə bilir. Binokulun tərkibi diopriya halqası, okulyar boru, okulyar arası məsafə şkalası, okulyar, döndərici sistemin prizmaları, obyektiv və oynaq oxundan ibarətdir. Daxili qoşunların şəxsi heyəti öz asudə vaxtlarında öz fəaliyyətlə də məşğul olur. Onlar belə saatlarda müxtəlif musiqi nömrələri nümayiş etdirir, bədii çıxışlar edir. Bu isə öz növbəsində şəxsi heyətin mənəvi sağlamlığının qorunmasına xidmət edir. Çavuşlar və əsgərlər, həmişə olduğu kimi bugün də istirahət günündə öz fəaliyyət kollektivimiz sizin qarşınızda konsert proqramı ilə çıxış edəcək. Və burada istedadlı hərbi qulluqçularımız öz istedadını göstərəcəkdir.
Daxili qoşunların şəxsi heyəti 1-ci Dağlıq Qarabağ müharibəsində çox fəal iştirak edib. O dövrdə daxili qoşunların şəxsi heyətinin sayı təxminən 5000 nəfərə yaxın olub. Bu say çərçivəsində qoşunlar 496 şəhid verib, 1166 nəfər yaralanıb, 268 nəfərsə itkin düşüb. Daxili qoşunların Ağdam alayının döyüş yolu igidlik və qəhrəmanlıqla daha zəngindir. Ağdam, Ağdərə və Füzuli rayonlarının yaşayış məntəqələri bu alayın şəxsi heyətinin cəsarəti və igidliyi sayəsində azad edilib. Gördüyünüz bu əşyalar tarixin cansız şahidləridir. Onlar düşmənlə aparılan qanlı döyüşlərə nişan vurur. Məsələn, Azərbaycanın xəritəsini təcəssüm etdirən bu maketə diqqətlə baxın. Gözlər ona zilləndikcə, istər-istəməz ötən illərin yaddaşı çözələnir və Füzulinin Horadiz məntəqəsi uğrunda aparılan amansız döyüşlər xatırlanır. Belə ki, həmin döyüşlərdə daxili qoşunların düşmənlə üz-üzə gələn 5 əskəri qətiyyətli və iradi mövqe nümayiş etdirir. Düşmənin canlı qüvvəsinin üstünlüyünə baxmayaraq, əskərlər bir addım belə geri çəkilmir və öz səngərlərini tərk etmirlər. Lakin sonda onlar həlak olsalar da, vətən torpağının müqəddəsliyini canlarından üstün tuturlar. Bax, budur vətən məhəbbəti, vətəndaş qeyrəti. Şəhidlər haqq şahidləridir. Onlar öz canlarını vətən uğrunda fəda etməklə adlarını əbədiyyətə yazır. Bu adların pozulmazlığına, əbədi yaşarlığına Ulu Tanrının özü təminat verir. Çünki şəhidlərin rəşadətinə Allah özü şahiddir. Bir halda ki, şəhidlərdən danışdıq, elə isə gəlin, verilişimizin şəhid rubrikasına keçid alaq. Abbasov Arif Valehoğlu 7 avqust 1972-ci il tarixində Qax şəhərində anadan olub. 10 iyun 1992-ci il tarixində Kəlbəcər rayonunda qəhrəmancasına şəhid olub. Babayev Ehtibar Hacı Əhmədoğlu 18 noyabr 1973-cü il tarixində Qax şəhərində anadan olub. 20 iyun 1992-ci il tarixində Ağdərə rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bugün ölkə daxilində ictimai qaydanın və təhlükəsizliyin təmin edilməsi olduqca aktual məsələdir. Odur ki, daxili qoşunların şəxsi heyəti həmin sahədə öz bacarıq və vərdişlərini təkmilləşdirməyə məsuldur. Onlar gördüyünüz bu kadrlarda məhz həmin tələbin qarşıya qoyduğu vəzifələrdən irəli gələn təlimləri yerinə yetirir.